Gəlin yığışarak biz birlikdə birə qərar. Yazıqdı bu körpələr, yazıqdı bu uşaqlar. Çalışıb gecə gündüz toplayırıq var dövlət. Dünyamızı bürüyüb döyüş, savaş, ədavət. Bəlkə biraz düşünək, bəlkə, bəlkə dayanaq biraz. Körpələrin dünyasını xaraba qoymaq olmaz. Bu savaşlar içində saf fidanlar doğulur. Böyüklər neft axtarır. Körpə qanda boğulur. Bu qanı görən fidan sevməyəcək insanı. Böyüyəcək dünyanın daha azğın tiranı. Aldatmayın onlara şirin cənnət adıyla. Oynamayın siz Allah cəhənnəmin oduyla. Gəlin, gəlin qərara gələk. Qanla açılsa səhər, ata-ana olmayaq, doğulmasın körpələr. Doğulmasın körpələr.